Bugün İsa Muğanna irsinin davamçısı, Azərbaycan Yazıçılar Birliyinin üzvü, gənc yazar Səma Muğannanın 5-ci kitabının təqdimat mərasimindəyik. Yazıçılıq bir istedaddır. Anadan gəlmə, qandan keçmə. Buna yaza-yaza vərdiş eləmirsən. Əlin qələm, dilin söz tutursa və bir də qəlbin çağlayan fikirlərlə aşıb daşırsa, deməli ki, artıq yazmalısın. Xalq yazarı İsa Muğanna ocağının yetirməsi, babasının yolunu davam edən Səma da özündə olan ilahi gücə qulaq verərək ən gözəl kitablarını ərsəyə gətirir. 5-ci kitab mənim üçün həm doğma, həm çox özəl, həm də çox həyəcan vericidir. Çünki 5-ci kitab Səmanın, 10 yaşlı Səmanın artıq 9 illik həyat yaradıcılığının bir tamamı kimi görünür. Bundan qabaqki əsərlərimdə Səma hər zaman göy üzü ilə, Tanrı ilə bağlılığını ifadə eləyirdisə də, bugün artıq real Səma olaraqdan öz sənədli romanını qələmə alıbdır. Və bu bir qədər mən düşünürəm ki, yazıcı üçün həm böyük bir cəsarətdir, həm də bir qədər qorxudur. Çünki insanın öz taleyini qələmə almağı, onu dilə gətirməyi çox çətindir. Amma bu dəfə oxucularımı o balaca Səma ilə deyil də, məktəbli Səma ilə birgə universitet illərinə qədər yaşadığı bir dönəmlə tanış eləyəcəm. Əvvəlki kitablarımda mistik janrda idi, amma burada mistiklə bərabər bir reallığı əks etdirən Səmanı görəcəksiniz. İkinci Səma və həqiqətdə gördüyünüz Səma. Və mənim üçün də ən maraqlı odur ki, oxucularım həqiqətdəki Səma ilə mistikdə olan Səmanı necə qəbul edəcək? Hər birinə xoş mütaliələr arzu edirəm. Ümid edirəm ki, o Səmanı da çox sevəcəklər. Azərbaycan Yazıçılar Birliyinin və Qazax Xeyriyyə İctimai Birliyinin birgə təşkilatçılığı ilə keçirilən təqdimatda gənc yazarın qeyb olan uşaqlıq romanı və Həyatımdan Parçalar sənədli romanı ilə oxucular tanış olublar. Həyatımdan Parçalarda müəllif ailə üzvlərini təsvir edib. Əvvəl onu deyim ki, çox həyəcanlıyam bugün. Səmanın təqdimatıdır, kitabının təqdimatıdır. Həyatımdan Parçalar sənədli romanı. Düzdür, belə təqdimatlar bir neçə dəfə olubdur. İndi deyəcəksiniz ki, niyə həyəcanlısan? Yəni, hər bir halda yenə Səmanın hər dəfə uğurunu gördükdə, o sevinci yaşayanda istər-istəməz o həyəcan məni basır. Yəni, çox, belə deyək, sevincliyəm. Atamın, anamın ruhu şaddır ki, Səma bu hal-hazırda indi onun yolunu davam etdirir. Onun qələminə tam sahib çıxa bilməsə də, ancaq ən azından buna çalışır. Universitet tərəfindən sevilir, oxucuları tərəfindən sevilir. Məncə bu bir ana üçün ən böyük xoşbəxtlikdir. Səma ilə tanışlığım həm bir həmkar kimi, həm də yaxın bir tanış kimi, dost kimidir. Biz onunla, yəni mən də gənc yazaram. Bu sahədə, ədəbiyyat sahəsində tanış olmuşuq. Sonra isə təsadüfən və çox xoş bir təsadüfdür ki, anası Sevinç müəllimə, Sevinç xanım mənim müəlliməm oldu və bağlarımız biraz daha da möhkəmləndi. Eyni zamanda babası İsa Muğanna, onun qələmini də çox sevirəm, çox oxumuşam və Səma da onun yolunu davam elətdirir. Hansı ki, yazılarında eyni üslubu hiss eləmək olur, az da olsa. Mənim də ən çox sevdiyim janrda öz həyatından, belə deyim də, nümunələr gətirərək yazır. Mən də uşaq vaxtlarından ədəbiyyat sahəsindəyim. Hazırda jurnalist kimi çalışsam da, jurnalistikada oxusam da, bu sahədə ona uğurlar arzuluyuram və hər zaman yanında olduğumu bilməsini istəyirəm və eyni zamanda müəlliməmi də, onun gözəl qızını da çox sevirəm, çox istəyirəm. Təqdimatda bir sıra elm adamları, şairlər, qiraətçilər, həmçinin yazıçının dostları, ailə üzvləri və müəllimləri iştirak ediblər. İsa Muğanna ilə uzun müddət bir yerdə işləmişəm, uzun müddət. 25 il, 50 il bundan qabaq Azərbaycan Dövlət Kinematografiya Komitəsində mütəxəssis, sonra da idarə rəisi, şöbə rəisi, idarə rəisi, belə vəzifələrdə işləmişəm. İsa müəllimlə bizim otaqlarımız qabaq-qabaq olub, uzun müddət bir yerdə işləmişik. İsa müəllim müqəddəs bir insan idi, təmənnasız bir kişi idi. Təmənnasız, mən ona görə deyirəm ki, o adam mənim əlimdən tutub, elə bil 22-23 yaşım cavan uşaq, cavan oğlan
O mənə kömək eləyib, əlimdən fərəhləndirib, ruhlandırıb, mən şair olmuşam. Şair olmuşam və ömrü boyu onun ruhuna dua edirəm. Çünki nəyə görə? O müqəddəs ruh var idi. Onun ailəsi də müqəddəs bir adam idi. Həyat yoldaşı da müqəddəs. Onların ruhu müqəddəs idi. O vergi də səmada var. Şükür Allaha ki, səmada ədəbin mühtə düşübdür. Qabiliyyətli uşaqdır, qabiliyyətli qızdır. Azərbaycan Yazıçılar İttifaqının üzvüdür. Ona baxmayaraq çox çalışır. Öz üstündə çalışandır. Bu bizi sevindirir. Çünki o ruh ki onda var, onu istiqamət verir, onu qoruyur. O müqəddəs ruhlar onu qoruyur, mən onu bilirəm. Mən bilirəm ki, o müqəddəs ruhlar onu qoruyur. Çünki İsa müəllim də neçə illəri, 10 illər qabaq bana dediyi məsələlərin hamısı Çin olubdur. Görürəm ki, bu adam neçə illər qabağı görübdür, ona ayan olubdur. Mən Samiyə xoş həyat arzulayıram, xoşbəxt həyat arzulayıram. Böyük yaradıcılıq uğurları arzulayıram. Və arzulayıram ki, o babasına layiq bir yazıcı olar, yazar olar inşallah. Müqəddəs ruhların çiçək qubarı, səndə mi duymusan nazlı baharı? Bilir ki, yanacaq yenə bəlalı, pərvanə şam üstə tutar qərarı. Müqəddəs ruhlardan gələn sədasan, tufanlar qoynunda cənnət adasan, neyinin baban kimi meyil odasan, odlanma deyilmir səma muğamla. Cənnət, cəhənnəm də bu dünyadadır, vallahi əzab çəkmək haqqa duadır. O hansı varlıqdır, meyli odadır, pərvanə deyilmir səma muğamla. Həyat qərib gecə sən ay nurusan, vallahi aydan arıb sudan durusan, müqəddəs ruhunda cənnət qurmusan, uğurun mübarək səma muğamla. Görüm səni xoşbəxt həyat sürəsən, zəhmətin bəhrəsini görəsən, sevincini sevənlərlə böləsən, uğurun mübarək səma muğamla, uğurun mübarək səma muğamla. Yazıcı qələmi mürəkkəblə deyil, yaradanın nəfəsi ilə doludur. Buna görə də dünya durduqca əsl sənətkarların əsərləri də yaşayır. Gələcəyin ən böyük yazarlarından olacaq Səma Muğannanın isə bu sənətkarların ən öndə gedənlərindən olacağı şübhəsizdir. Ülviyə Orucova, Nizami Cənnətov.